Hörmətli işçi kollektivi, bizlə bu günə qədər çalışan qardaşlar, bacılar, bu günləri mən sizə bunu bildirmək istəyirəm ki, Access Bank'a görə, Access Bank'ın ucbatından bizim artıq işimiz dayanır. Yəni, Access Bank'ın saxta qaldırdığı iddiaya görə, Access Bank'ın saxta verdiyi vədlərə görə biz bu günləri istehsalat sahəsini tamamilə dayandırırıq. Nə vaxt ki, bu məsələyə diqqət yetirən olar, nə vaxt ki, sahibkərə sahib çıxan olar, nə vaxt ki, sahibkərin haqqı itməz, tələbləri yerinə yetirirlər, onda da inşallah biz işimizə başlayarıq. Yəni, bugündən etibarən bizim istehsalatımız dayandırılır. Hazırsan? Hazır. Biz 2006-cı ildən 2016-cı ilə qədər Access Bank'la əməkdaşlıq etmişik, yəni Access Bank'la işləmişəm. 2014-cü ildə bizim kreditlərimiz bağlanandan sonra bizim mühasibatlıqdan banka artıq pullar ödənilib şəxsi hesablara, bunların bütün sənədləri, bütün çekləri bizim əlimizdədir. Access Bank'la 2017-ci ildə 2018-ci ilin əvvəllərində, yəni bizim işimiz məhkəməyə gedənə qədər Access Bank bizə yalan vədlər verib, sizə kreditlər veriləcək, sizə şərait yaradacaq. Yəni, girovlarımızı onun üçün də biz Access Bank'dan götürməmişik, girovlarımız Access Bank'da qalıb. Access Bank'a artıq ödədiyimiz pulu biz 2018-ci ildə bilmişik ki, biz Access Bank'a artıq pul ödəmişik. Nə qədər? $260,000 civarında. Yəni, bu ödənilən pulların hamısı şəxsi hesablara ödənilib. Yəni, kredit hesabı qutardıqdan sonra şəxsi hesablara ödənilib. Bu, bizim mühasibatlığın və mənim mühasibatlığa ödənişlərin qutarma tarixini bildirmədiyim üçün yaranıb bu məsələ. Tək Access Bank'a olmayıb, başqa banka da olub. Biz o bankla öz belə deyək, təsdiqini tapıb, bizim artıq ödədiyimiz pulun hansı formada ödənilib. Yəni, biz o bankdan o məsələnin təsdiqini tapmışıq. Access Bank'a biz artıq pul ödədiyimizi tələb etdikdən sonra, şifahi şəkildə bildirdikdən sonra, Access Bank 2018-ci ildə Qubadlı rayon məhkəməsinə bizdən iddia qaldırıb. Qubadlı rayon məhkəməsi də iclasda hakim sual veribdir ki, Access Bank'a borcum var, mən Access Bank'a artıq pul ödədiyimi demişəm və bankdan bəzi sənədləri tələb etmişəm. Məhkəmə işi icraata dayandırıb, Access Bank'dan bizim tələb elədiyimiz sənədləri tapşırıq veribdir ki, növbəti iclasa gətirilsin və növbəti iclasdan bizim xəbərimiz olmayıb. Qubadlı rayon məhkəməsi öz başına qərar çıxardıb ki, güya bizim Access Bank'a 115,000 ana məbləğ bizim borcumuz var. İş Sumqayıt Apellyasiya Məhkəməsinə gələndə biz yenə də orada yazılı şəkildə bildirmişik ki, bizim Access Bank'a küllü miqdarda artıq ödənişimiz olub. Apellyasiya Məhkəməsindən ekspertiziya iş getdikdən sonra biz Yasamal rayon məhkəməsində Access Bank'dan qarşılıqlı iddia qaldırmışıq. 3 ay Yasamal rayon məhkəməsində bizim qaldırdığımız iddiaya görə iclaslar keçirilib. Bu 3 ay ərzində 4-5 dəfə iclaslarda biz iştirak etmişik. Bank saxta sənədlər təqdim ediblər. Məlum olubdur ki, məhkəməyə təqdim olunan sənədlərdən məlum olubdur ki, bunlar bizim 2014-cü ildə kreditimiz bağlanandan sonra həmin tarixlərə, yəni artıq pul görürlər ki, biz artıq pul ödəyirik, həmin tarixlərə yenidən bizə kredit rəsmiləşdirirlər.
bizi borçlu çıxartmaq üçün tamamilə başqa-başqa müqavilələr bağlayırlar özləri və kredit rəsmiləşdirirlər. Bu kreditlərdən bizim heç birisindən xəbərimiz yoxdur. Biz heç vaxt həmin tarixlərdə Access Bank'dan kredit götürməmişik. Access Bank sadəcə olaraq bizim artıq ödədiyimiz pulu mənimsəmək üçün belə bir kredit rəsmiləşdirib, belə bir kredit razılaşmaları yəni bankda rəsmiləşdirir ki, olan Access Bank'ın məhkəməyə təqdim etdiyi sənədlərdir ekspertiza üçün. Çünki sadəcə rəqəmlərdir, bəli, yəni kreditin verilməsini burada göstərir və özlərindən ödəniş cədvəli hazırlayırlar. Halbuki bizim bunların heç birisindən xəbərimiz yoxdur. Heç bir imzalı, heç bir sənəd çıxartmırlar. Yəni kassa mədaxil, məxaric çekləri və yaxud razılaşmalar və yaxud ipoteka müqavilələri, heç bir və yaxud zamin müqavilələri, heç bir şey ortalıqda yoxdur. Sadəcə olaraq kredit statusunu məhkəməyə təqdim etdikdən sonra biz görmüşük ki, 2014-cü ilə 2014-cü ilin sonuna ayrı-ayrı tarixlərə 3 dənə kredit razılaşdırılıblar və özlərindən cədvəl düzəldiblər. Bunu nə üçün veriblər? Ekspertizanın Sumqayıt Apellyasiya Məhkəməsindən və bizim Yasamal Rayon Məhkəməsində tələb etdiyimiz bankdan ki, biz iddia qaldırandan sonraki Access Bank bizim bütün kredit kontraktlarımızı təqdim etsin və ekspertiza Sumqayıt Apellyasiya Məhkəməsindən sənədləri tələb etdikdən sonra Access Bank bu sənədləri məhkəməyə təqdim edir ki, güya 2014-cü ilin 9-cu ayında biz ayrı-ayrı günlərdə güya 3 dənə əlavə kredit götürmüşük. Halbuki belə bir kreditimiz olmayıb bizim, belə bir razılaşmamız olmayıb. Bunlar hamısı saxta quramalardır. Bundan əlavə də Access Bank tamamilə başqa mənə hədə qorxu gəlmək üçün başqa yollara da əl atdılar. Mən banka, Access Bank'a borcu olan vətəndaşlara, sahibkarlara sadəcə olaraq diqqətli olmalarını tövsiyə edərdim ki, diqqətli olsunlar. Çünki mən də çox güvəndim, çox etibar etdim. Bu bank xarici bankdır. Bu bankın sahibi Azərbaycanda deyil. Burada yerli vətəndaşlar bu bankı idarə edirlər. Onlar da özləri bildikləri kimi idarə edirlər. Mən bunun gözümün şahidi oldum və əlimdə olan sənədlərlə də bu sübutun tapdı ki, həqiqətən də bu bank saxta işlərlə məşğuldur, sahibkarı incitmək, sıxmaq, yəni inanılmaz bir vəziyyətə elə bir ki, belə deyək də bu bankla bağlı çox möcüzəli bir vəziyyətlə, yəni biz rastlaşdıq bu bankın sənədlərini görəndə artıq. Dəfələrlə ad çəkiblər, dövlət məmurunun adını çəkiblər ki, sən bilirsən bu bankın arxasında kimlər dayanır. Yəni, dəfələrlə belə bir adlar çəkilib. Mən o adları açıqlamaq istəmirəm. İnşallah bizim işimiz nəzarətə götürüləndən sonra lazım olan yerdə sübutlarla mən bunu təqdim edə bilərəm. Hörmətli cənab prezident, hörmətli Mehriban xanım, son ümid yeri olaraq sizə müraciət edirəm. Bugün Qaramanlı İstehsalat müəssisəsi bağlanır. 70 nəfər və yaxın işçi işsiz qalır. Access Bank'ın ucbatından sizdən artıq dərəcədə xahiş edirəm. Aidiyyatı orqanlara göstəriş verəsiz, bu məsələ ilə bağlı bir nəticə çıxarsınlar.